Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Sabunçu rayonunun Zabrat 1 qəsəbəsində kubçalı 3 otaqlı, tam təmirli, çox gözəl həyət evi sakinə çıxıb. 2 sotda inşa olunub, 6 daş kürsülü qoşa daşla tikilib. Şəxsi özü üçün tikilmiş evdir. Hal-hazırda da evdə yaşayış var. Tam təmirlidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub, real müştərilər üçün də indirim olunacaq. İki maşın asanlıqla daxil olur həyətinə. Həyətdə əlavə santral qovşaq da tikilib, amma təmirsizdir. Gördüyünüz bu yerdədir santral qovşaq. Daxil oluruq evin içərisinə. Evin yerləşdiyi yer marşrut dayanacağına yaxındır. Aboy vurulub, kombinsili sistemi quraşdırılıb. Bura qonaq otağıdır. Qonaq otağı 6-nın 4-ü olar. Çox gözəl evdir. İşıqlı həyət evidir. Hər kimə qismət olacaqsa, Allah xeyrini versin. Mətbəxə hardasa 4-cü çədi, satış zamanı mətbəx mebeli evdə qalacaq. Daxil oluruq yataq otaqlarına. Bu yataq otağı da 4-ün 4,5-ı olar. Daxil oluruq növbəti yataq otağına. Bu otaqda 5-in 4-dədir. Diqqətiniz üçün minnətdaram, dəyərli izləyicilər.